Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından 102 il keçir. Artıq bir əsri geridə qoyan Azərbaycan Xalq Cumhuriyyətinin növbəti gününü, növbəti ad gününü biz məhz Bakı Life verilişində qeyd edirik. Bu bizim milli qürur günümüzdür, Azərbaycan Respublika günü və istər ölkə kənarında, istər ölkə daxilində yaşayan bütün azərbaycanlıların milli qürur belə deyək və ürəyi vətən işqilə döyünənlərin günüdür. Azərbaycan xalqının hər birimizi təbrik edirəm. Hər zaman elə dəyərli həmkarlarımız sizinlə, bizimlə birlikdə Azərbaycanın ən gözəl, ən azad, ən xoşbəxt günlərini efirdən çatdırmaq hər birimizə nəsib olsun. Azərbaycan vətəndaşına gələcəkdə daha inkişaf eləmiş, daha möhkəm və bütün dünyaya olsa da səs sala bilmişik Azərbaycan olaraq. Bundan sonra da düşünürük ki, Azərbaycan çox uğurlu gələcəyi ilə, uğurlu gəncləri ilə bir daha səs salmış olacaq. Biz bir jurnalist olaraq, bir gənc olaraq, Azərbaycan Respublikasının vətəndaşı olaraq və təbii ki, bir fərd olaraq bu günün Azərbaycan Xalq Cümhuriyyətinin mahiyyətini çox gözəl qavrayırıq və təbii ki, günü-gündən də bunu qavramağa davam edirik. Biz hər kəslə dostuq və hər kəsdə dostluğa səsləyirik. Çünki biz elə 3 aydır əslində bunu deyirik ki, güc birlikdədir. Əlbəttə ki, bu gün bizə də şans verdiyiniz üçün öz canlı efirinizdə ilk növbədə təşəkkür edirəm. Bugün milli bayramımız münasibəti ilə hər kəs ürəkdən təbrik edirəm. Xoşbəxtlik, əmin-amanlıq, sülh arzulayıram. Baku Life komandası olaraq biz ilkə imza atdıq ki, Baku Life verilişində biz bütün aparıcıları canlı yayıma qoşduq. Bugünün sevindirici anı odur ki, sosial şəbəkələrdə günümüzün əksər hissəsini virtual məkanda sosial şəbəkələrdə keçirdik. Bu da bir reallıqdır. Burada insanlar ən səmimi, ən içindən arzularını yazdılar. Bu tarixi, eyni zamanda digər o bütün bayramlarımızı işğaldan azad olunacaq o torpaqlarda qeyd edək. Sizə də, özümə də həmin xəbəri verməyə arzu edirəm. Baku TV-nin bütün əməkdaşları olmaqla, başda rəhbərliyimiz olmaqla, bütün kütləvi informasiya vasitələrinin bütün nümayəndələrinə təşəkkür edirik ki, biz hər zaman gecə-gündüz bilmədən öz xalqımızın, öz millətimizin, öz vətəndaşlarımızın xidmətində olduq. Günün mübarək olsun Azərbaycan. Hər zaman belə müstəqil, hər zaman qüdrətli, hər zaman belə gözəl ol. Təbrik edirəm bütün azərbaycanlıları.